Mələk AFFA tərəfindən heç bir mütəxəssisə rəsmi dəvət göndərilməyib, ümumiyyətlə heç bir məşqçi ilə danışıqlar aparılmayıb. Milli komandanın baş məşqçi müəyyənləşdirilməsi məqsədilə işçi qrupu yaradılıb və bu işçi qrupunun iki iclası olub və ümumiyyətlə həmin o iki iclasda da heç bir ad səslənməyib məşqçilərinə bağlı. Sadəcə gələcək baş məşqçi hansı meyarlara malik olmalıdır, bu istiqamətdə müzakirələr aparılıb ki, gənc bir mütəxəssis olmalıdır, yoxsa daha təcrübəli, hansı futbol üstünlüyü verilməlidir, ümumiyyətlə yeni baş məşqçinin qarşısına hansı məqsədlər, hədəflər qoyulmalıdır. Bu istiqamətdə əsasən müzakirələr aparılıb. Buna görə də istər Abradoviç olsun, istərsə də digər məşqçilər, çox mütəxəssislərin adları bu günlərdə hallanır. Yəni AFFA tərəfindən rəsmən heç bir məşqçi dəvət göndərilməyib.